Bismillahirrahmanirrahim. Mövzuya birbaşa ayə ilə başlamaq istəyirəm. Zat surəsi 79. İblis dedi, ey mənim Rəbbim, ey Rəbbim. Quran-ı kərimdə heç bir ayə belə yoxdur ki, İblis orada Allahı inkar eləsin. İblis birbaşa Allaha iman gətirdiyi halda, birbaşa ondan kömək istədiyi halda Allahın rəhmətindən qovulur. İmam əleyhissalam bu barədə buyurur təfsir Qummidə. İblis dedi, ilahi, mənə icazə ver ki, Adəmə səcdə etməyim. Əgər buna icazə versən, sənə elə bir ibadət edəcəm ki, yaranmışlardan heç bir kəs elə bir ibadət etməyib. Yenə təkrar edirəm, İblis birbaşa Allaha ibadət edirdi. Və iblisin Allahın rəhmətindən qovulması Adəmə itaət etməmək, Adəmə səcdə etməməsi oldu. Çünki Allah Adəmin vasitəsi ilə bütün yaranmışlardan ibadətlərin qəbul edirdi. Bəqərə 34-də Allah buyurur, İblisdən başqa hər kəs Adəmə səcdə etdi. Hədisin ardını oxuyuruq. Və Allah da iblisə buyurur, mənə yalnız mənim istədiyim kimi ibadət et. Özüvə məxsus şəkildə və yaxud öz istədiyin kimi yox. Və ona görə də hal-hazırda İslamda bu qədər təriqətlər, firqələr var ki, hər kəs hamısı özlərinə məxsus şəkildə, özləri istədiyi kimi Allaha ibadət edirlər. Birinə də sual verəndə deyirlər ki, əsas odur ki, Allaha ibadət edəsən. Fərqi yoxdur, torpağın vasitəsi ilə səcdə edirsən, xalçanın vasitəsi ilə səcdə edirsən və yaxud əli bağlı səcdə edirsən və yaxud əli açıq səcdə edirsən. Əsas odur ki, birbaşa Allaha səcdə edəsən. Ayədə deyildiyi kimi iblis elə özü də birbaşa Allaha səcdə edirdi. Yalnız özünə məxsus şəkildə, özü istədiyi kimi və buna görə də o Allahın rəhmətindən qovulur. Məsələ təkcə Allaha ibadət etmək deyil, Allaha gərək onun istədiyi kimi ibadət edib ona səcdə edəsən. İslamın 73 firqəsindən xalis olan bir firqəni tapmaq üçün bu ayələri tədqiqat edə bilərsiniz. Bu video sarxıda olan ayələri tədqiqat edərək, siz İslamın 73 firqəsindən xalis olan bir firqəni tapa bilərsiniz. Və iblis lənətlənəndən sonra, Allahın rəhmətindən qovulandan sonra Allahdan bir neçə şey istəyir və iblisin istədiyi hər bir şeyi Allah ona verir. Onlardan vəd olunmuş zamana kimi insanlar üzərində hakimiyyət, vəd olunmuş zaman, yəni imamın zuhuruna qədər, İmam Mehdi əleyhissalam, Əccəlallahu fərəcəhin zuhuruna qədər iblisin hakimiyyəti davam etməlidir. İblisin hakimiyyəti dedikdə, yəni hər bir şey onun ixtiyarında olmasıdır. Allahın bütün haramların bəzəyib bizim gözümüzdə halal olaraq göstərilməsidir. İblisin növbəti istəyi hər bir insanı yolundan azdırmaq və hər bir insana iki şeytan verilməsi və Allah onun bu istəyində yerinə yetirir. Hər bir insanın iki şeytanı vardır. Bir nəfər İmam Sadiq əleyhissalama sual verir. Bəs Muhammed Peyğəmbərin sallallahu əleyhi və əlihi və səlləmin iki şeytanı var imidi? Var idisə onlar kimlər idi? İmam buyurdu, bəli, ona da iki şeytan verilib. Həmin o iki nəfər Zufar və Züfeyk. Onun iki şeytanları idi. İnsan cildində olan iki şeytanlar idi. Növbəti iblisin istəyi insanların gözünə görünməmək oldu. Mən onları görüm, amma onlar məni görə bilməsinlər. Və iblis başqa ayədə deyir, İzzətinə and olsun ki, onların hamısını yoldan çıxaracağam. Yəni iblis Allaha elə inanır ki, onun qüdrətinə, böyüklüyünə, əzəmətinə
onun izzətinə and içir. Allahın izzətinə and içir ki, onları, insanları yoldan çıxaracağam. Yəni, sözümdə düzəm. Yəni, sən izzəti və and içirəmsə, mən vədimi, sözümü yerinə yetirəcəm insanlar üzərində və beləcə sənə qarşı çıxacam. Allaha qarşı çıxır və onun özünə and içir. Onun izzətinə and içir. Əraf 17-də isə sonra qarşılarından, arxalarından, sağ və sol tərəfindən onların yanına gələcəm vəsvəsə etmək üçün və onları çox şükür edən görməyəcəksən. İmam Əli əleyhissalama sual verdilər. Niyə Allah iblisə bu qədər neymət verib, vəd verib, hakimiyyət verib? İmam Əli əleyhissalam buyurdu. İblis göylərdə ixlasla iki rükət namaz qıldığı üçün Allah ona bu qədər səltənət imkan verib. Əlbəttə ki, vəd olunmuş vaxta qədər. Əgər iblis belə ixlasla ibadət edibsə, birbaşa Allaha, vəhabilərin dediyi kimi, biz birbaşa Allaha ibadət edirik, birbaşa ona səcdə edirik. İblis də birbaşa Allaha səcdə edirdi və ona baxmayaraq Allah onu öz rəhmətindən qovdu. Necə ki, Allah iblisə vəd olunmuş zamana qədər fürsət verib insanları azdırsın, eləcə də Allah zalimlara, vəhabilərə və iblisin yolu ilə gedən hər bir kəsə vəd olunmuş zamana qədər fürsət verib ki, öz işlərin görsünlər. Öz batil yolun daha da sübut eləsinlər. Və ona görə də Allah cəzalandırmaqda tələsmir. Hər kəsə şans verir ki, öz yolu ilə öz seçimlərin etsinlər, öz yolların getsinlər. Hansı yolu getmək istəyirlərsə, o yolu getsinlər. Və iblisin lənətlənməsi də Allahın rəhmətindən qovulmaq səbəbi Adəm əleyhissalam oldu. Hansı ki, o Adəmə səcdə etməməklə, itayət etməməklə Allahın rəhmətindən qovuldu. İlkində Allah Quran-ı Kərimdə birbaşa mənə ibadət etməsini söyləsə də, buyursa da, sonrakı ayələrdə Allah xəlifələrimin, rəhbərlərimin, əmir sahiblərimin, rükü halında zəkat verənlərimin, yəni təyin etdiklərimin vasitəsilə mənə ibadət etməyini buyurur. Misal üçün, ey iman gətirənlər, Allaha itaət edin, onun peyğəmbərinə və öz aranızda olan əmir sahiblərinə. Yəni, təkcə Allaha itaət etməklə iman xalisləşmir. Hələ onun peyğəmbərlərinə də və aramızda olan əmir sahiblərinə də itaət etməliyik. Və yaxud başqa bir ayə, kim Allahı, onun peyğəmbərini və iman gətirənləri sahib və başçı qəbul etsə, şübhəsiz Allahın firqəsi qalibdir. Yəni, Allahı, Rəsulu və iman gətirənləri başçı qəbul etsə, bu ayələrdən tamamilə aydın olur ki, itaət yalnız Allaha deyil. Əgər itaət yalnız Allaha olsaydı, onda iblis də qurtulardı və Allahın rəhmətindən qovulmazdı. Şeytanların başçısı olan iblis ilkində Allaha ibadət etsə də, sonradan Adəmə itaət etmədiyi üçün Allahın rəhmətindən qovulur. Ayədə deyir, Allaha, onun peyğəmbərinə və aranızda olan əmir sahiblərinə və ya rükü halında zəkat verənlərə. Əlhəmdülillah, biz Allaha iman gətirdik, peyğəmbərinə iman gətirdik. Adəm peyğəmbərdən əleyhissalam ta Xatəmül Ənbiyaya kimi, yəni Muhammed peyğəmbərə kimi sallallahu aleyhi və alihi və səlləm. Əgər iblis bu dövrdə insan formasında insan olaraq yaşasaydı, onda o da Rəsulu inkar edərdi. Necə ki, Adəm əleyhissalamı inkar etdi və ona səcdə etməkdən boyun qasırdı. Allah və Muhammədi qəbul etməklə iş bitmir.
Gərək həm də Allahın təyin etdiyi əmir sahiblərini də qəbul edəsən. İnsanın dini yalnız bu şəkildə kamil ola bilər. Və bunu edən insanlar Allahın qalib firqəsidir. Hizbullah qalibun. Həqiqətən, sənə beyyət edənlər əslində Allaha beyyət edirlər. Əl-beyyətu lilləh, sənə olan beyyət Allahadır. Yəni, sizə olan beyyət birbaşa Allahadır. Əmir sahiblərinə olan beyyət birbaşa Allahlandır. Rükü halında zəkat verənlərə beyyət etmək birbaşa Allaha beyyət etməkdir. Və ona görə də şeytanların başçısı olan iblisin missiyası dünya üzərində, insanlar üzərində həmin bu əmir sahiblərin, Allahın təyin etdikləri, rəhbərləri başqaları ilə əvəz etməkdir. Əgər bunu bacarsa, əgər bunu eləyə bilsə, hansı ki eləyib, bacarıb, belə olan halda biz Allaha yox, başqa bir tanrıya, başqa bir tanrıya iman gətirəcəyik və adını da Allah ilah qoyacaq. Və ona görə də dünyada bu qədər təriqət və firqələr var. Çünki iblisin artıq planı baş tutub və iblis öz andın yerinə yetirib. And olsun, İzzət və Cəlalıva onların hamısını yoldan çıxaracam və Allah ona vəd olunmuş zamana qədər fürsət verib. Əgər iblis əmir sahiblərini dəyişdirsə, yəni Allahdan təyin olan əmir sahiblərin başqaları ilə əvəz edə bilsə, hansı ki edib də, onda biz fikri məsələdən tutmuş əqidə, əhkam və digər dini məsələlərimizi başqa cür öyrənmiş olacaq. Allahın təyin etdiklərindən yox, iblisin təyin etdikləri əmir sahiblərindən dinimizi öyrənəcək və belə olan halda da başqa bir formada, başqa bir şəkildə Allaha ibadət edəcək. Namazımızdan tutmuş, səcdəmizdən tutmuş, dəstəmazımıza kimi. Hamısı fərqli olacaq, hamısı iblisin istədiyi kimi olacaq. İblisin əmir sahibi Adəm əleyhissalam idi, hansı ki onu inkar elədi. Bizim də bu dünyada əmir sahiblərimiz var. Hansı ki biz onları başqası ilə səhv salsaq, iblis kimi Allahın rəhmətindən qovulacaq. Allahın lənəti olsun iblis və onun ardıcıllarına. Bəqərə 35-də Allah buyurur, Ey Adəm, sən və zövcən bu bağda məskunlaşın. Bağın istədiyiniz yerindən bolluca yeyin və bu ağaca, alma və yaxud üzüm və yaxud buğda ağacına yaxınlaşmayın ki, zalimlardan olarsınız. Bəs onda niyə Adəm əleyhissalam o ağacdan datdı, ona yaxınlaşdı? Məgər Allah bu ağaca yaxınlaşmağı qadağa qoymamışdı? İblis hansı vasitə ilə Adəmə, Adəm əleyhissalama və yaxud onun zövcəsinə vəsvəsə etdi ki, bu ağaca yaxınlaşsın. Allah ki, onu xəbərdarlıq etmişdi qabaqcadan. Bəs iblis onu necə, hansı şəkildə Adəm əleyhissalama vəsvəsə etdi və Adəmi o ağaca yaxınlaşdırmağa nail oldu. Və həmin bu ağac, həmin bu cənnətdə olan bu ağac, qadağa olunmuş ağac bu dünyada da mövcuddur. Hansı ki iblis bu ağacın vasitəsilə bütün insanları azdırır və bu ağacın vasitəsilə əmir sahiblərini də dəyişir. Ümumiyyətlə, bu ağac haqqında hədislərdə nə deyilir? Əmir sahibləri ilə, seçilmiş rəhbərlərlə, xəlifələrlə bu ağacın nə əlaqəsi var? Əgər bu ağacı, qadağa olunmuş ağacı əmir sahiblərin haqqı olaraq nəzərə alsaq, o meyvədən yiyən kəslər, o ağaca yaxınlaşmaq istəyənlər, istəyən kəslər, Adəm övladları, əmir sahiblərinin haqqına girmiş olmazmı? Ədalətin bərqərar olunması, imamın zuhuru, haqların alınması,
bəlkə elə bu ağacla əlaqəlidir. Bu və daha çox sualların cavabı inşallah növbəti hissədə. Vəssalamun aleykum və rəhmətullahi və bərəkatuhu.